Bugün Azərbaycan İdman Federasiyalarının ilk Avropa oyunlarına hazırlıq səviyyəsində hazır olmuş hesabat görüşü keçirilib. Tədbirdə çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov qeyd edib ki, 1-ci Avropa Olimpiya oyunlarının başta keçirilməsi Azərbaycan üçün çox önəmli tarixi hadisədir. Onun sözlərinə görə, öz böyüklüyünə görə dünyada 3-cü ən böyük idman yarışı olan Avropa Olimpiya oyunlarında iştirak edən idmançılarımız yüksək nəticələr nümayiş etdirməli və ölkəmizə medallar qazandırmalıdırlar. Aprelin axırından dək bütün bu obyektlər istifadə edildici. Bu obyektlər demək olar ki, 99% hazırdır. Onların bəziləri açılıbdır. Siz televizyada görmüşsünüz, Bakı Olimpiya stadionu açılışı. Cənab Prezident özü açılış edib və necə gözəl, necə öz standartlara cavab verən bir gözəl arenadır ki, istəndi mən qeyd elədim, su olur, idman sarayı hazırdır tərtilə. Daha sonra çıxış edən Gənclər və İdman Nazirliyinin şöbə müdiri Mir Kamil Rəhimov Avropa oyunlarına hazırlıqla bağlı hesabat verib. 56 ölkəyə iştirak haqqında dəvət göndərilmişdir. Avropa Olimpiya Komitəsi ilə əldə olunmuş razılığa əsasən Bakıda keçiriləcək yarışlarda 6000 idmançının iştirakı nəzərdə tutulmuşdur. Rəsmi nümayəndə heyətinin sayı isə 2000 nəfərə qədərdir. Tədbirin işıqlandırılması üçün Bakı 2000 nəfərdən çox kütləvi informasiya vasitələrinin nümayəndələri təşkil edəcəklər. Sonda Azad Rəhimov dopingla bağlı federasiya rəsmilərinə ciddi xəbərdarlıq edib. O bu sahədə ciddi nəzarətin vacibliyini vurğulayıb. Elton Məmmədov, Samir Paşayev, SAS TV.